modul işarəsi daxilində məcəl olan tənliklər. Məlumdur ki, x ədədinin mütləq qiyməti modul x şəklində yazılır və modul x bərabərdir. x > 0 olduqda x, x = 0 olduqda 0 və x < 0 olduqda -x. Əgər x fərqisiz sıfır olarsa, modul x > 0 olur. Xassələri. 1. |a| = 0 və Model |x| = a olarsa,

modul x, x, x bölünsün modul y bərabərdir modul x bölünsün y 5 modul x bölünsün modul y bərabərdir modul işarəsi daxilində x bölünsün y burada y fərqli də 0 6 modul x-in bərabərdir modul x üstündə n-ə n In daxilində natural ədədlər çoxluğuna və 7 modul -x bərabərdir modul x-ə Misal 1. X < 0 və Y > 0 olarsa, modul işarəsi daxilində x - y + işarə daxilində 2 - x + modul işarəsi daxilində y + 2 ifadəsi nəyə bərabərdir? Həllin. 2 - x > 0 və y + 2 > 0 dır. Onda |x - y| = |2 - x| + |y + 2| = mənfi mötərizə xaricinə mötərizə içərisində x - y + gəlsin ki -x + gəlsin y + 2 o da bərabərdir mənfi -x + y + 2 -x + y + 2 o da bərabər olur 2-ni mötərizə xaricinə çıxarsaq 2 vursun y - x + 2 cavab ki vursun y - x + 2 o olur Modul şərhəsi daxilində məcbur olan tənliklərin həllinin ümumi üsulu ədədin modulunun tərifinin köməyi ilə verilmiş tənliyi onunla eyni güclü olan tənliklə əvəz etməkdən ibarətdir. Belə tənliklərin ən sadəsi |x| = b tənliyidir. Burada f(x) verilmiş funksiya b sayı verilmiş ədəddir. Belə tənliyin həllində aşağıdakı hallar mümkündür. 1. b seçiti 0. Bu halda modulun xassəsinə görə tənliyin həlli yoxdur. 2. b = 0. Bu halda tənlik fx = 0 tənliyi ilə eyni güclüdür. 3. b ≠ 0. Bu halda modul fx = b tənliyi fx = -b və fx = b ilə eyni güclüdür. Və bu tənliklərin həlləri çoxluğunun birləşməsi Modul dx bir xəttənin həlləri çoxluğu olur. Bunlara aid nümunələr göstərəcəm. Misal ki, modul işarəsi daxilində x2 - 2x + 1 = 9 olarsa x necədir? 50. Modul x2 - 2x + 1 = 9-a burada modul x - 1-in kvadratı = 9 alırıq. Zəki funksiyanın modunun kvadratı funksiyanın özünün kvadratına bərabər olduğuna görə buradan x - 1 = -3 və x - 1 = 3 alırıq. x - 1 = -3-ün həlli x1 = -2, x - 1 = 3-ün həlli isə x2 = 4 olur. Cavab -2 və 4 kökləridir. Misal 3. Modul işarəsi daxilində daha bir modul işarəsi, onun daxilində 2x - 1 - 1 o da = 3-ə. Ternliyini ödəyən ədədlərin hasilini tapın. Həll. Burada modul işarəsi daxilində 2x - 1 - 1 = 3 və ya modul işarəsi daxilində 2x - 1 - 1 = -3 tənlikləri alınır. 1-ci halda Modul işarəsi daxilində 2x - 1 = 4. İkinci halda modul işarəsi daxilində 2x - 1 = -2 alırıq. Bu halda, yəni ikinci halda tənliyin həlli boş çoxluq. Deməli biz yalnız 2x - 1 mütəqədimət çərçivəsində bərabər 4 tənliyinin həllinə baxacağam.

Model işarası daxilinde x minus a beraberdi. Model işarası daxilinde x minus b. Tənliyin həlli olan. x beraberdi a plus b bölünsün 2. Burada daha fərqlidir. b olduğunu nəzər alaraq. Aşağıdaki tənliklərinin həllini göstərək. Birinci. Model işarası daxilinde x minus 3 beraberdi. Model işarası daxilinde x minus 5'e. Bunun həlli x beraberdi. 5 plus 3 bölünsün 2. O da beraberdi. 4 olan. İkinci. modul işarəsi daxilində x + 1 bərabərdir modul işarəsi daxilində x - 7. Bunun həlli modul x - -1 o da bərabərdir modul işarəsi daxilində x - 7 olduğu üçün x = 7 + -1 bölünsün 2. Bu da bərabərdir 3 alınır. 3 modul işarəsi daxilində x - 4 = modul işarəsi daxilində x - 3-ə o da bərabər olar. x = 4 + 3 / 2 və ya 3.5. 4. modul işarəsi daxilində x + 5 = modul işarəsi daxilində x + 1. Bu tənliyi aşağıdakı kimi yazmaq olar. Modul işarəsi daxilində x - mötərizə içərisinin -5 O da bərabərdir modul işarəsi daxilində x minus mötərizə içərisində mənfi 1-ə. Onda bu tənliyin həlli x bərabərdir mənfi -5 üstə gəlsin mötərizə içərisində mənfi 1 bölünsün 2, o da bərabərdir mənfi -3 alarıq. 5. Modul işarəsi daxilində x + 9 bərabərdir, modul işarəsi daxilində x + 2. Bu tənliyi aşağıdakı şəkildə yazaq modul işarəsi daxilində x - -9 o da bərabərdir modul işarəsi daxilində x - mötərizə içərisində -2. Onda x = -9 də gəlsin mötərizə içərisində -2 bölünsün 2-yə o da bərabərdir -5.5 olar. 6-cı. Modul işarəsi daxilində x + 4 = modul işarəsi daxilində x - 7. -yə. Bu tənliyi aşağıdakı kimi yazaq. x minus mötərizə içərisində mənfi 4 modul işarəsi daxilində bərabərdir x minus 7 modul işarəsi daxilində. Onda x bərabər 7 üstə gəlsin mötərizə içərisinin mənfi 4 məxrəcdə bölünsün 2-yə də bərabərdir 1.5-ə. Yəni bu tənliyin həlli 1.5-dir. Qeyd etmək lazımdır ki, modul işarəsi daxilində dəyişən olan tənliklərin həlli üsullarının biri də bu ədədi oxunu modul işarəsi altında olan ifadələrin işarələrini saxladığı aralıqlara bölməklə həll etməkdən ibarətdir. Belə bölüyü modul işarəsi altında olan ifadələrdən heç olmasa birinin sıfıra çevrildiyi nöqtələr vasitəsilə aparılır. Sonra hər aralıqda tənlik həll edilir və həmin aralığa daxil olan kök götürülür. Misal 5. Modul işarəsi daxilində x - 1 üstə gəlsin. Modul x + 2 = 4 tənliyini həll edin. Həlli. Ədəd oxunda modulların sıfıra çevrildiyi nöqtələri qeyd edək. Modul işarəsi daxilində x - 1 = 0-a, buradan x = 1. Və eyni zamanda modulləşməsı daxilində x+2=0-a və x= -2-yə. Ədəd oxunda -2 və 1 nöqtələrini qeyd edək. Bu nöqtələr ədəd oxunu 3 aralığa bölür. Mənfi sonsuzluq mənfi -2 aralığı, -2 daxil olmamaqla, -2-dən 1-ə qədər -2 və 1 daxil olmaqla və 1-dən müsbət sonsuzluğa qədər 1 daxil olmamaqla. Hər bir aralıqda verilən tənliyi moduldan azad etmək olar. Hər bir halı ayrı-ayrılıqda nəzərdən keçirək. 1. x < -2 olduqda |x - 1| bərabər olur mənfi mötərizə içərisində x - 1, o da bərabər 1 - x-ə. Və |x + 2| bərabər olur mənfi mötərizə içərisində x + 2, o da bərabər olur -x - 2-yə. Beləliklə 1-ci aralıqda verilən tənlik 1 minus x üstüne gelsin. içerisinde mənfi x minus 2 da beraber 4 şeklinde düşür. Yani bu aralıkta verilen tənlik x kişiydi menfi 2 1 minus x üstüne gelsin. Mötterze içerisinde menfi x minus 2 beraber 4 sistemi ile aynı güçlüdür. Bu sistemi həll x kişiydi menfi 2

və 0 vəsin x = 1 sisteminə. Göründüyü kimi bu sistemin həlli yoxdur. Deməli, bu parantezdə verilən tənliyin həlli yoxdur. 3-cü. x > 1 şərtini nəzərdən keçirək. x > 1 aralığında |x - 1| = x - 1 və |x + 2| = x + 2-yə. Odur ki, Bu aralıqda verilən tənlik aşağıdakı sistemlə eyni güclüdür. x > 1 x - 1 üstə gəlsin x + 2 = 4. O da eyni güclüdür x > 1 və 2x = 3 və ya x > 1 x = 1.5-dir. Deməli bu aralıqda verilən tənliyin həlli 1.5-dir. Birəliklə baxlan tənliyin bütün ədəd oxunda 2.5-dir. -2.5 və 1.5-dir. Misal 6. Modul ifadəsi daxilində 2 - x üstə gəlsin, modul 4x - 8 = 10. Olarsa x = cavab. Modul 2 - x-i bərabər modul x - 2 şəklində yazaq. Və 4x - 8-dən 4-ü mötərizə xaricinə çıxardıq. Onda verilmiş tənlik aşağıdakı şəkildə düşər. Modul x - 2 Üstte gelsin 4 vurulsun modul x-2 beraber de 10'a veya 5 vurulsun modul işaresi dahil x-2 beraber de 10'a ve buradan da modul x-2 beraber de 2'ye. Buradan 2 tenliyi alırız. x-2 beraber de 2ye ve x-2 beraber de 2'ye. Birinci tenlikten x beraber 0, ikinci tenlikten x beraber 4 alınır. Cevap 0 ve 4'tür.